Yaxşı dostlarından gedirsə söhbət, həmişə yaxşıdan götürün ibrət. Çalışma verəsən dostluğa qiymət, dostluğun heç vaxtı qiyməti olmaz. Dostlarsız dünyanın ləzzəti olmaz. Dostluğu həmişə var eləməkdir, pisləri həmişə xar eləməkdir. Dostluq tərbiyə deməkdir, əxlaq deməkdir. Pis dostun heç zaman mərifəti olmaz. Dostlarsız dünyanın ləzzəti olmaz. Görüb yaxşılığını tez qoparan var, dostluğu ucuza gedib satan var, iki dost arasında söz aparan var, dost arasında girənin qeyrəti olmaz, dostlarsız dünyanın ləzzəti olmaz. Küstüsə dostundan barışmalıdır, tərəfin tutaraq danışmalıdır, dost hətta dost üçün darıxmalıdır, olmasa dostluğu.